Öncə Şəhər İcra Hökumətinin başçısı Zakir Fərəcov iclas iştirakçılarına yeni təyin olunmuş idarə və struktur rəhbərlərini, Şəhər İcra Hökuməti başçısının birinci müavini Faiq Kərimovu, Şəhər Polis İdarəsinin rəisi Əkbər İsmailovu, habelə müxtəlif sahələrdə fəaliyyətə başlayan digərlərini təqdim etdi. Sonra İcra Hökuməti başçısının müavini Sahib Quliyev çıxış etdi. O bildirdi ki, hesabat dövründə Azərbaycanda ümumi daxili məhsulun artımı 3,17% təşkil edib. Düzgün aparılan şaxələndirmə siyasətinin nəticəsində qeyri-neft sektorunun real artım tempi 6,4% olub. Ümumilikdə qeyri-neft sektorunda yaradılan əlavə dəyər 2003-cü illə müqayisədə 8 dəfədən çox artıb. Hesabat mərcəsində vurğulandı ki, 2015-ci ilin yanvarında Prezident İlham Əliyev Sumqayda səfər edib. Nəsimi adına Şəhər Mədəniyyət və İstirahət Parkında aparılan yenidən qurma işlərlə tanış olub, Yaşıl Teatrın müxtəlif tekstil və trikotaj məhsulları istehsal edəcək Alyans Tekstil Tikiş Fabrikinin, Sumqayıt Gəncərevinin beton məmulatı zavodunun açılışına xeyir dua verib. Hər zaman Sumqayıt şəhərini xüsusi diqqət mərkəzində saxlayan cənab Prezident İlham Əliyev, lift təsərrüfatının maddi texniki bazasının möhkəmləndirilməsi, dövlət mənzil fonduna aid olan çoxmənzilli binalarda istismara yararsız daha 76 liftin yerlərlə əvəz edilməsi məqsədilə Sumqayıt şəhər icra hakimiyyətinə Azərbaycan Respublikasının 2015-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan 3,7 milyon manat pul ayırıb. Bundan əlavə 36-cı məhəllə, 6-cı mikrorayon, 2, 3, 18-ci mikrorayon ərazisində polietilen üzüklə üzlənmiş binalar daha keyfiyyətli üzüklərlə üzlənib. Bəzi məktəblərin tikintisi davam edir. Bununla bağlı şəhərin daxili imkanlarından tam istifadə olunmayıb. 1, 3, 6, 9, 18-ci mikrorayon, 48, 47-ci məhəllələr və bağlar masivin və digər yerlərdə yollar təmir olunub. Heydərliyev Azərbaycan prospektində binalar aqla yüzlüklə üzənib. Sülh küçəsində yolun genişləndirilməsi işləri davam edir. 38 bağçanın dam örtüyü və istilik sistemi dəyişdirilib. Qışa hazırlıqla bağlı 17-18-ci mikrorayonlarda dam örtükləri yenilənib. Cari il üçün 50-dən çox binanın dam örtüyünün dəyişdirilməsi nəzərdə tutulub. Mövcud 594 liftdən 200-ü yararsız vəziyyətdədir. Buna görə də 13-cü mikrorayon 6 saylı binada 3 lift dəyişdirilib. Təhsil sahəsinə toxunan Sahib Quliyev, Sumqayıt şəhəri üzrə 11-ci sinifdən məzun olan 2924 nəfər şagirdin 2405 nəfərinin ali məktəblərə sənəd verdiyini dedi. Onlardan 1448 nəfəri isə tələbə adını qazanıb. Mövcud olan 56 bağçadan 9-u təmirdədir. 48 bağçanın dam örtüyü yarası vəziyyətdə olduğu üçün 38-i hazırda dəyişdirilib. 34 məktəbə qədər təhsil müəssisəsində isə istilik sistemləri qurulub. Tibb sahəsində də bir çox neqativ halların olduğu bildirildi. Doğum və cərrahiyyə sahəsində qanun pozuntularının olması diqqətə çatdırıldı. Bununla bağlı 32 həkim inzibati qayda cəzalandırılıb. Bu ilin 9 ay ərzində gənclər və bədən tərbiyəsi sahəsində bir sıra işlər görülüb. Bakı 2015 ilk Avropa oyunlarında Sumqayıtdan olan 11 idmançı 6 növdə 3 qızıl, 1 gümüş medal qazanıblar. Lakin bir sıra idman növləri üzrə kadr çatışmazlığı mövzuluğu qeyd edildi. Məşğulluq mərkəzində iş təminatı ilə bağlı 1980 nəfər müraciət edib, 779 nəfər artıq işlə təmin olunub. 329 nəfərə isə işsizlik statusu ilə aylıq müavinət verilir. 1 noyabr parlament seçkilərindən danışan Natiq məntəqələrin tam hazır olduğunu bildirdi. 4 dairə üzrə 154 məntəqə var. Onlardan 41, 42, 43, 44-cü seçki məntəqələrində artıq bütün işlər yekunlaşıb və seçkilərə tam hazırdır. Vətəndaşların dövlət orqanları müraciətinə vaxtında baxılması üçün bütün sahələrdə qanun alinin qorunmasının vacibliyi xüsusi vurğulandı. Daha sonra çıxış edən Sumqayıt Dövlət Universitetinin rektoru Elxan Hüseynov ölkəmizin artan iqtisadiyyatından danışdı. Bu sahədə cənab prezidentin mühüm işlər gördüyünü vurğuladı. Natiq qeyd etdi ki, Bakı 2015 birinci Avropa oyunları qürurverici və möhtəşəm hadisə kimi xalqımızın yaddaşında və milli dövlətçilik tarixində əbədi qalacaq. Fəxri kürsüyə yüksəlmiş idmançılarımızla yanaşı 17 min tələbə könlünün içərisində 400-ü Sumqayıt Dövlət Universitetinin tələbə könüllərinin əməyi və fədakarlığı cənab prezident və təşkilat komitəsinin rəhbəri Mehriban Əliyeva tərəfindən dəfələrlə xüsusilə vurğulanıb. Sumqayıt Dövlət Universitetində 11 tələbə sabah qruplarında təhsil alır. Bildirilir ki, 3 bakalavr və 2 magistr ixtisası Avropa İttifaqının sertifikasını alıb. Bu isə o deməkdir ki, gələcəkdə həmin sertifikasiya üzrə təhsilini başa vuran gənc həm ölkəmizdə, həm də Avropada özünə iş tapa bilər. Səhiyyə şöbəsinin müdiri Ələkbər Tağıyev Sumqayıtda əhaliyə göstərilən tibbi xidmət işindən danışdı. Bildirdi ki, bir nömrəli xəstəxanada 165 xəstə 9 ay ərzində 13.647 gemodializ alıb.
Doğuşa yardım ve tibbi xidmət sahəsində bir sıra nöqsanlar mövcuddur. Yeni doğulanların 97,5%-nə vərəm əleyhinə peyvənd vurulub. 96 Ekim 135 orta tibb işçisi sertifikasiyadan keçib. İqtisadiyyat ve Sənaye Nazirliyi Sumqayı Şəhər Şöbəsinin müdürü Ramal Əhmədov Sumqayıtda ümumi sənayede gerilemenin olduğunu vurguladı. Bu isə son dövrlər bəzi iş yerlerinin bağlanması ilə bağlıdır. Vurgulandı ki, sahibkarlıq fəaliyyətinin xüsusi razılıq, tələb olunan növlərinin sayının azaldılması, xüsusi razılıq verilməsi prosedurun sadeleştirilmesi və şəffaflığının təmin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanı sahibkarlıq fəaliyyətinin inkişafına rəvac verəcək. Sonda Şəhər İcra Hakimiyyətinin başçı Zakir Fərəcov təəssüflə şəhərin inkişaf tempinin aşağı olduğunu, son illər demək olar ki, heç bir işin görülmədiyini bildirdi. 700 binadan 200-ünün zirzəmsinin əsaslı təmirə ehtiyacı olduğu barədə düşünən belə olmayıb. Bəzi ərazilərdə məişət tullantılarının təmizlənmə prosesinin formal xarakter daşıdığını vurgulayan şəhər rəhbəri elektrik, təbii qaz, su təhsisatında hələ də negatif halların qaldığını söylədi və təcili tədbirlərin görülməsi üçün göstəriş verdi. Sumqayı Şəhər Qaz İstismar İdarəsinin rəisindən çox sayda şikayətlər gəldiyini, mənzillərdə, sahibkarların obyektlərində qaz verilişinin qanunsuz dayandırılmasının lüzumsuz olduğunu, idarə rəhbərinin yaratmaz fəaliyyətindən narazı qaldığını vurgulayan Zakir Fərəcov, ona bir daha şəhər sakinləri qarşısında daşıdığı məsuliyyəti xatırlatdı və xəbərdarlıq etdi. Habelə nəqliyyat sahəsində negatif halların mövcudluğu, köhnə avtobuslardan istifadə olunduğu, sürücü sərnişin münasibətlərində kobud davranışların mövcudluğu diqqətə çatdırıldı. Bu sahəyə cavabdeh şəxslərə də irad bildirildi və xəbərdarlıq edildi. Məhəllə daxili yolların bərbadlığı, şəhərin memarlıq üsulunun pozulması kimi faktları önə çəkən şəhər icra hakimiyyətinin başçısı təhsil sahəsində mövcud olan negatif vəziyyətdən də danışdı. Təhsil səviyyəsinin aşağı düşməsi, məktəb və bağçaların yararsız vəziyyətdə olması, ərzaq təminatında keyfiyyətsizlik, bağçalara tələbatdan artıq uşaq qəbulu və rüşvət hallarının mövcudluğu burada köklü reformaların gerçəkləşməsinə zərurət yaradır. Zakir Fərəcov bələdiyyənin nöqsanlarını da diqqətə çatdırdı. Vergilərin vaxtında yığılmamasını, qanunsuz tikirlərə göz yumulmasını bildirdi. Şəhər İcra Hakimiyyətinin başçısı cinayətkarlığa qarşı mübarizənin də zəif olduğunu, dini radikalizmin artdığını, narkomaniya meyllərinin çoxaldığını dedi və bütün bunlarla bağlı mübarizənin gücləndirilməsindən ötürü hüquq mühafizə orqanları rəhbərlərinə müvafiq göstərişlərini verdi. Ulu Öndər Heydər Əliyev Sumqayıtı sabahın şəhəri adlandırırdı və heç vaxt şəhərə diqqət və qayğısını əsirgəmədi. Zakir Fərəcov söylədi. Bugün Prezident İlham Əliyev Respublikanın sosial-iqtisadi inkişaf tempini ən qürur verici məqama çatdırıb. Azərbaycan Qafqazın lider dövlətinə çevrilib. Bizim də sizinlə birgə vəzifəmiz Ulu Öndərin müdrik kəramlarını gerçəkləşdirmək, Sumqayıtı bugünün və sabahın şəhərinə çevirmək, öz məsuliyyətimizlə, işə can yağımızla, Cənab Prezidentin titanik layihələrinə, Respublikanın uğurlarına töhfəmizi verməkdir. Hər kəs öz işinə məsuliyyətlə yanaşsa, bu şərəfli missiyanın ötəsindən uğurla gələrik. Hafiz İmam Nəzəri, Gültəkin Əliyeva, Elbur İsmailov, Dünya TV.